Görüş, Qarabağ nizamlanması məsələsindəki bütün nüansları nəzərə ala bilməyən üç tərəfli bəyanatın praktiki reallaşdırılması üçün lazımdır. Bunu Rusiyalı hərbi ekspert, Milli Müdafiə Jurnalının baş redaktoru Igor Karatchenko, Azərbaycan, Rusiya və Ermənistan rəhbərlərinin Moskvada baş tutan üç tərəfli danışıqlarını şərh edərkən deyib. Birinci məsələ Dağlıq Qarabağ ərazisində tam demilitarizasiyadır. İstisnasız olaraq bütün erməni hərbi birləşmələrinin çıxarılmasıdır. Azərbaycan ərazisində silahlı erməni olmamalıdır. İkinci məsələ sərhədlərin müəyyənləşdirilməsi və onların demarkasiyasıdır. Sərhəd xətti açıq şəkildə qeyd edilməlidir. Üçüncü məsələ Ermənistandan keçməklə Naxçıvana açılacaq nəqliyyat dəhlizidir. Həmçinin qaçqınların geri qaytarılması məsələlərinə də toxunmaq lazımdır deyə Karatchenko bildirib. Ekspert hesab edir ki, Ermənistan cəmiyyəti hazırda qisas istəmir. Çünki Paşinyanı devirmək cəhdləri nəticəsiz qalıb. Heç bir qisas hissi yoxdur və olmayacaq da. Dağlıq Qarabağ Azərbaycanlı olub. Azərbaycanındır və həmişə də Azərbaycanlı olacaq. Bundan irəli gələrək Ermənistan öz siyasi sistemini qurmalıdır. Böyük Ermənistan xülyası heç vaxt gerçəkləşməyəcək. İndi Ermənistan gücünü bərpa etməli, iqtisadi proseslərə qoşulmalı, Türkiyə və Azərbaycanla əlaqələr qurmalıdır. Ermənistanın buna ehtiyacı var deyə Karatchenko bildirir.